Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Elnarə Xəlilova sosial media hesabında yeni paylaşım edib. Paylaşımda onun qızı Burla Xatun yer alıb. Bugün mənim gözümün işığı, evimin yaraşığı, biricik aşkım Burla Xatun buraxılış imtihanı verir. Allahım dünyaya gələndə pişik balası boydaydın. Nə tez böyüdün sən. Allah bugün bütün imtihan verənlərin zihnini açıq etsin inşallah. Mənim balam da içində. Dualarınızı əsirgəməyin dostlar. Həqiqətən də çox ehtiyacım var deyə Elnarə Xəlilova paylaşımına qeyd edib. Həmin görüntüləri təqdim edirik. Buyurun izləyin.